Qarabağın əsas futbolçularından Kadi Borges klubla yollarını ayırıb. Ağdam təmsilçisinin rəsmi saytında verilən məlumata əsasən, Braziliyalı oyuncu Rusiyanın Krasnodar komandası ilə müqavirə imzalayacaq. Transferin detalları ilə bağlı rəsmi açıqlama verilməsə də, kütləvi informasiya vasitələrində yayılan xəbərlərə görə, Rusiya təmsilçisi Keçidə görə 5 milyon avro ödəyib. Nüfuzlu Transfermarkt portalında isə Keçidin 2 milyon avroya reallaşdığı göstərilib. Qeyd edək ki, 26 yaşlı futbolçu tibbi müayinədən keçdikdən sonra yeni komandası ilə 2026-cı ilə dək müqavilə imzalayacaq. Xatırladaq ki, Kadi 2021-ci ilin yayından Qarabağın şərəfini qoruyurdu. Ağdam klubunun heyətində bütün turnirlərdə 74 oyuna çıxan Winger 28 qolun müəllifidir. O, köhlən atlarla ötən mövsüm Azərbaycan Premier Ligasının və Kubokunun qalibi olub. Əlavə edək ki, mətbuatda yayılan daha bir məlumata görə, Qarabağ Kadi'nin gedişindən sonra sabiq hücumçusu hazırda Saint-Étienne'də çıxış edən Vadjini geri getirmək istəyir.